Salam YouTube izleyiciləri, biz yenə sizin qarşınızdayıq. Demək ki, bir Prime Galaxy G1 Prime G106B necə deyək ha? Biz buna Global versiya vuracaq, yəni beyin vuracaq. Bu Global versiyada bəlkə də internetdə çoxlarında, yəni çoxlarında yoxdur global versiya, ancaq ingilis dili gəlir, yəni nəsə bizdə amma global versiyanı yükləyirik, videonun altında da linklərini yerləşdirəcəyik ki, siz də bu linklərdən birbaşa istifadə edib telefonunuza vura biləsiniz. Demək, bu telefon bizim üstümüzə belə gəlibdir. Bir dəqiqə diqqət yetirin, yuxarıda qırmızı işarə gəlir. Sonra da keçir, bəs salam, bura qədər. Birinci bunu download rejiminə, yəni yükləmə rejiminə salacaq. Home düyməsi, orta knopka, səs alan, yandırıb söndürən. Demək, burada yuxarı səs verəni sıxırıq. Gördüyünüz kimi download rejiminə düşdü. Arxa qapağını qoyuruq ki, baterika düşməsin. Download rejimindədir. Biz indi nə edirik? USB-ni üzr istəyirəm. USB-ni komputerə taxırıq. Bir ucunda telefona taxırıq. Artıq gördüyünüz kimi telefon komputer tanıdı. Ekrana gəlir. Bu arada sizin nəzərinizə çatdıraq ki, bizim YouTube kanalımız var. Bu YouTube kanalına abunə olmağı və videoları sonunca izləyib bəyənməyi unutmayın. Bizə dəstək olun. Demək, Odin vasitəsi ilə biz bu G106B, yəni G1 Mini Prime-a global versiyaya, yəni dünyaca olan, yəni bütün dilləri özündə əks etdirən versiyanı yükləyirik. Odin proqramını açırıq. Burada gördüyünüz kimi tanıyıbdır telefonu. Buradan app-dan seçirik, versiyanı keçirik ekrana, ana ekrana. Demək, buradan app-ını, bir dənə app-ını yükləyirik. Başqasının yükləməyə ehtiyac yoxdur. Bir dənə app-ya daxil oluruq. App-ını seçirik və yükləməyə basırıq. Dəqiqə tanısın. Flash fayl öz yerinə otursun. Gördüyünüz kimi flash faili öz yerinə oturdu. Biz indi start düyməsinə sıxırıq. Beyin yüklənməyə başladı artıq.
Gördüğünüz kimi artıq yekunlaşdı flash failini vurmaq. Üzvini çıxarırıq. Odin proqramında bağlayırıq. Yükləmələr hamısı yekunlaşır. Burada görürsünüz kimi yazılıb başlatılma tamamlandı. Telefon aldıq, açılış verdi. Hətta içindəki məlumatlar silinmədən beyin yükləndi. Gördüyünüz kimi Azərbaycan dilindədir. Azərbaycan dili. Başqa yəni nə dil istəyirsiniz? Türk istəsəz, rus nə dilində istəsəz qoya bilərsiniz. Sağ olun, YouTube izləyiciləri.